Heç nəyi gizlətməyin. Yanınızdayam, anonimlik qorunur. İzləyək. Bəli, bəli, bəli. Rasim çox rəhli uşaq idi. O bu kanalda yay deyil ki, çimə. Girə suya, nəysə suda bir hərəkət eləyə, balıq ola və yaxud da ki görə. O suya girəndə deyil. Girsə də o şalvarın çıxartmalıdır, corabın çıxartmalıdır. Niyə şəpit qıraqda, telefon qıraqda, koftası 150 metr aşağıda, sağ tərəfdə quru vəziyyətində. Köynəyin qolları burası yaş, bir də bu ətəyə yaş. Qalan yeri quru, o da heç vaxt köynəyi belə tərs formasında çıxartmayıb. O həməşə boğazından tutub, çıxardıb, düz formasında çıxardıb. Köynək tərs formasında çıxılı vəziyyətdir. O suya düşəndə deyil. Suda da, yəni ki, qeyri-mümkündür ki, orada uşaq bata, suyun dərinliyi buradan 60 santı olub. Həmən vaxtı suyun dərinliyi 60 santı olub. Suyun axınında gördünüz, yəni indi çoxdur su. Bu su idarəsinin də kameraları var. Mən onlara məlumat vermişəm Nizam müəllimə ki, bu kameralar var, deyib ki, işləmir. Ondan 3 gün, hadisədən 3 gün sonra Nizam müəllim gəlib yanımıza, demişəm ki, Nizam müəllim, bu kamera işləmir, deyir ki, zəng eləyib, soruşur ki, kameralar işləyir. Bizə elə deyir, kameralar açılsa, biz də işimizi bilərik. Hər yerdə kamera var. Buradan tutmuş düz üz aşağıya qədər hər yerdə gün panellərindən kameralar var. Bu zastavanın kameraları bizim kəndi bütün götürür, çəkir. O kameralarda açdırmağa yani xahiş edilir ki, sizdən o kameralarda açılsın, o kameralarını baxaq. Burada da su idarəsinin maşınları keçib həmən ərəfədə. İki dənə maşındır. Biri 04-dür, biri pikap. Gedirlər arazın içərisinə, krənisə. Oradan qayıdıb keçirlər belə. Həmən ərəfədə biz istəyirik ki, araşdırılsın görək. O maşınlar həmən saatda, həmən kameraların görüntüsündən görək keçibsə, bəlkə maşın vurub bunu. Hər ehtimal var ki, yəni maşın da vura bilər, götürüb uşağı oğuraya da bilərlər, hər ehtimal var. Bilinmir ki, kanala düşüb, bilinmir ki, uşağı oğurayıblar, bilinmir ki, maşın vurub. Biz o kanala düşdük, oradan gəldik, evdən çıxdıq, 7 dəqiqəyə gəldik bura. Gələndə buradan 800 metr qabaqda qutqası gördük, suda gəlir. Qutqa gəlib suya çatmamış bu durbiya, qutqanı yolda özümüz götürmüşük. Nücəyəndə qutqa yüngüldür, suyun üzərindən gəlirsə, o suyun altı ondan zəif getməlidir. Ən azından ilişək yerləri var. Qabaqda betonlar var suyun içərisində. İlişək yerləri var, ilişməlidir ora. Su bundan da aşağı idi, az idi. Gəldik oradan tez buranı, mən burada qapı var, qapını bağladım. Bu 5 durba deyilən yerdir. Bu durbaların içərisi, buranın suyu bağlatdırmışıq, bu durbaların içərisini gəzmişik. Bir dənə o qapını da çatan kimi mən bağlamışam, Qarabağ kanalına su tökülməyib. Bağlamışıq, axtarmışıq, üzü aşağıya Sarxanlı kəndləri var, hamısına axar sudur. Hamısını da bağlamışıq, gəzmişik, hamı kəndin cəmatından hamımız bir yerdə gəzmişik, heç nə də yox. Görürsünüz, rezin orada var, çıxır suyun üzünə. Diqqəti çəkən bir məqam var, orada 5 boru var, o haradakı hamısı tökülür və qapıdan çıxır, qapı bağlanıb. Qapı bağlanıbsa, meyid orada tapılmalıydı da, düz deyil. Necə ola bilir ki, meyid, belə deyək də, ağırdır, özə suya düşəndə daha da ağırlaşır, bəli, düzdür. Onun dərhal ora sürətlə gəlməsi qeyri-mümkündür. Deməli... Uşaqdır da bu, balaca da xeyir. Ola bilər. O kanal qurudulub, kanalda. Borulara qədər axtarılıbdır, yoxdur. Qarabağ kanalına gedən qapı ki var, biraz əvvəl göstərdilər. O qapı da bağlanıb, bəli. Deməli, orada əgər meyid olsaydı, suya düşmüşdüsə, o tapılmalıydı. Ya bu elə 11-in yarısında o uşaq ora atılıbmı, öldürülübmü, nə?
Ya da ki, çünkü bu kadar sürətlə... Kanalda olsa çıxar, emeydə hardansa çıxar, qabaqdan çıxar, deyəcək, yox, təcrübə onu göstərir ki, bəzən 6 ay, bəzən 8 aydan sonra meyit tapılıbdır. Yəni, İraq qurulda olan. O şişmə sayda yox, sayda. Çıxır üzər. Yox, başqa məqamlar da var. Qutqa neçə metr aralıdaydı Zemfira xanım? Mikrofon. Hər qısa 1-2 kilometr gedib. Qutqa 2 kilometr gedib. Bəlkə əynindən çıxıb gedibdir, öz ilişi var az. 7 kilometrdə uzunluqdur. 2 kilometr gedibsə, sonra bu Qarabağ kanalını, nədir, qapı ki bağlanıbsa ki, qapı bağlanıbsa, o düşən kanal 7 kilometr. 2 kilometrliyində qutqa tapılıbsa, meyit qutqadan qabaq gedə bilməz. O, qurudulmuşsa çıxmalı. O, suda olubsa belə, o... Diri olmayıb suda, yəni öldürülüb sonra atıla bilər suya. Çünki nəyə görə? O diri olsa o suyun axar gücü, çəkiciliyi və ya dərinliyi elə deyil ki, orada boğulsun. Yox, indi çox maraqlıdır. Uşaq atılıbsa, meyit hanım. Onlar iki ehtimalımı irəli sürüm. Birinci ehtimalım ondan ibarətdir ki, mən orada telefon məsələsinə diqqət çəkmək istəyirəm. Telefon çıxardılıb və qoyulub kanalın üstünə. Bunu eləyən adam ağıllı adamdır. Əgər onu qaçırdıbsa, o siqnalın oraya gəlməməsi üçün o telefon onun üzərindən çıxardılıb və qoyulub ora. Bəli. Bu birinci versiya. İkinci versiya ki, inşallah ki, o sizə gələn məlumatlar, doğru məlumatlar olar və biz onu Bakı ərazisindən taparıq. Sonradan siz görərsiniz, əgər o uşaq sağ olsa, o deyəcək ki, mənim telefonumla bağlı məlumatlar olmasın deyə, mən özüm çıxardıb onu ora qoyub getmişəm. Bu da mənim ikinci versiyam. Uşaqın o dərəzdə ağlı kəsə bilər, yəni o şeyləri. Siz rayon uşaqlarını, kənd uşaqlarını küçümsəməyin. Onlar çox ağıllıdırlar. Yox, 11 yaşı var. Çox ağıllıdırlar. Axı, uşaq anasına bağlı. Gəlin nəzərə alaq ki, uşaq anasını çox sevib və anasına bağlı olubdur. Siz, onu mən onunla da əlaqələndirirəm, o heyvan məsələsi ki, dana məsələsi ki, ortalığa qoyul deyə buzov. O uşaq bunun prinsipiyallığını da eləyə bilər. Xoşqadam xanım, bir versiyanın anasından soruşmuruq ki, nənədən da. Sizin oğlunuz nə işlə məşğuldur, düşmənçiliyi var mı? Yox, heyvan alır. Heç bir soruşdur, yox. Yoxdur. Orada taxlanlar var, orada işləyir o. Borcu var kiməsə, bəlkə nə bilir? Yox, yox, yox. Mən onun Bakı şəhərinə gəlməyinə inanmıram. Bu ananı cəzalandırım, nənəni cəzalandırım deyə bir şey yoxdur. O uşaq paltarını soyunub şəhərə niyə qaçsın ki? Yəni, bu biraz doğru deyil. Məntiq nə səhərdir? Sarı, ehtiram, Sərdar və Şəhriyar. Onların bildiyi var bir şey. Bizə Şəhriyar niyə imtina eləyib müsahibə verməyəm? Mən sizin dördünüzü də sabah studiyamızda gözləyirəm. Efirə çıxmaya, zaten efirə çıxdınız çıxmağına sizin bütün hamı müsahibələrinizi izlədi. Amma mən çox istəyirəm sizinlə görüşməyə. Vaxtım yoxdur rayona gəlməyə, çünki canlı efirdə oluram. Sizinlə sabah saat 11-də tək bə tək efirdən öncə görüşmək istəyirəm. Efirə çıxmaya da bilərsiniz. Sarı, Ehtiram, Sərdar və Şəhriyar. Əgər sizlik bir şey yoxdursa, nədən çəkinirsiniz? Gəlin kəndiniz, eliniz, qohumunuz, kömək edin, gəlin burada, siz öz fikirlərinizi deyin. Əli, sinif yoldaşı Rasimin. Mən heç nə görməmişəm deyib qışqıran 11 yaşlı uşaq. İzləyin onu da. Üzünü bulurlamısınız da. Mən yox görməmişim mən. Görsəm deyərim. Mar yolda yox idi. Mardaydı. Mar yolda yox. Şakirin yerinə girməmişdi. Ha? Şakirin yerinə girməmişdi. Yox görməmişim mən. Yolun qırağında olsun. Qardaşla elədi. Şey danışdı. O rəli getdi. Mən də döməcəyə kimi getdim, qayıtdım. Bu uşaq əməkdaşlarımızla ağlaya-ağlaya danışır və çox böyük qorxu hissi var uşaqda. Gözlərini yumaraq, mən heç nə görməmişəm deyir. Və sonra da əməkdaşımıza əsəbi və agresiv şəkildə deyir ki, Rasim məni arxatmaq istəyirdi məktəbin yanında. Onun gözlərini yumaraq, mən heç nə görməmişəm deməsi çox müəmmalıdır.
Bu uşağın mən bütün İmişlidən bizi izleyenlere deyirəm ki, bu hadisədən xəbərdar olan kənd sakinlərinə heç nəyi gizlətməyin, bu həyatda gizli heç nə qalmır, özünüz bilin, açılacaq. Amma indi ağlayan anaya baxın. Nədənsə mən Rasimin həyatda olduğuna açıq deyirəm. Bilirəm, çox ağırdır, amma bu mənim ehtimalımdır. Mən inanmıram. Yəni, çox güman ki, bizim tamaşaçılarımız, çox təşəkkür edirəm. Yenə də, inşallah ki, həyatdadır. Yenə də siz görün, bəlkə Bakıda şəkli çəkin, götürün. Amma bəlkə də kiməsə oxşadılar. Ola bilər. Çünki bir uşaq Bakıya qaçacaqsa, qaçardı da, telefonunu qoyub, paltarını soyunub, niyə qaçsın ki? Niyə qaçsın? Amma bu versiyada var ki, məsəl üçün, o sərhət boyu, belə deyim də, zolaqdan əsas yola çıxmaq məsələsi var. Çox çətindir. Yəni, ana trasa çıxmaq da, belə deyək. O, çox uzaq və çətin yoldur. O, əlinin onu etələmək o versiyası ola bilər, əli nəyisə görür. Nə qədər bir təxminən? Amma əli onu soyundurub, o ratmıyıbdır ki, o özü də uşaqdır. Haradasa 3-4 kilometri var, kəndin içində yollar görünür də oradan, danışdılar yerdən yol görünür, magistral. Yox, qaçmaz o uşaq. Bəlkə də o Bakıda olsa polisə yaxınlaşar deyər ki, Sarı deyir ki, əli qoyun otarırdı, velosiped sürürdü. Əli də deyir ki, mən Rasimi görməmişim. Çox maraqlıdır. Əli orada qoyun otarırsa, velosiped sürürdüsə, Rasim də ora gəlmişsə görməliydi də. Necə ola bilər ki, Sarı deyir Əli oradaydı, Əli də deyir ki, mən Rasimi görməmişim. Həmin o yaşda iki uşağın mübahisəsi sonda onun ölümü ilə nəticələnməz. Ona kömək olmasa, ola bilər kömək olubdur. Bunların arasında mübahisə ola bilər və kimsə o Əliyə kömək edir. Bəlkə də Əli orada nəyinsə şahid olub, nəyinsə görüb, onun gözünü yumması, mən heç nə görməmişəm deməsi, agresiv şəkildə cavab verməsi, düz mən demirəm belə bir şey ola bilər, bu sadəcə ehtimallardır. Mən buradan Əliyə deyirəm ki, Əlican, görmüsənsə qorxma, polis əmilərə aç hər şey, de, sən qorxma, heç kəsdən çəkinmə oğlu. Ya mənə de, gəl mənim yanıma, xoş gedəm xalaya de, ya da polis əmilərə. Cənab bir psixolog da aparardılar. Yox, hüquq mühafizə orqanları zətən bu az yaşlı uşaqlardan ifadələri alan zaman, izahatlar alan zaman ya psixolog, ya müəllimə ilə bir yerdə bu ifadələr alınır. Ona görə mən valideynlərsiz. Ona görə mən düşünürəm ki, əgər bu qədər ehtimal varsa, bu uşaq ciddi şəkildə danışdırılmalıdır. Rasimlə bağlı kimin nə məlumatı varsa, sanki əlini yayındırırlar, oradan. Biri deyir olub, biri deyir olmuyub. Xanım, o atasının, anasının, ümumiyyətcə, əzbər bilirdi mobil nömrələrini? Anasının bilirdi. Əzbər bilirdi. Bəlkə də atasının da əzbəri bilərdi. Bir şey də soruşum mən. Xanım, o uşaq danışan adamlar var, orada, Sarı ilə. Onların əli ilə qohumluq əlaqələri var? Onların kimi ilə? Əli ilə, qohumluq əlaqəsi var. Onların hamısı bir küçədir. Bir kəhdir də, hamı bir-birinə qonşurlar. Belə uzaqdan uzağa qohumluqlar da var. Əliyə sizdən daha yaxın. Qohumluqlar da var. Onlar Əliyə sizdən daha yaxın. Sarı ilə Sərdar xalaoğludur. Sərdar ilə Sarının nənəsi ilə Əlinin babası xala qızı xalaoğludur. Sizdən daha yaxın. Şəhriyar kimdir, onların nəyidir? Şəhriyar qonşudur, onlara qonşudur, Əli ilə. Siz biraz uzaqsınız da ona qohumluq? Aramızda biraz məsafə var. Yox, qohumluq telləri ilə. Yox, mən Beyləqan qızıyam, ora gəlin gəlmişim. Onda bu versiya biraz inandırıcı göründür ki, o ikisinin arasında nəsə olar, onlar da kömək edir. Ola bilər. Xankişiyev Rasim Vasifoğlu müəmmalı şəkildə bu balaca balamız 26 dekabr 2023-cü ildə İmişli rayonu Qara Güvəndikli kəndində itkin düşübdür. Çox maraqlıdır. Versiyalar müxtəlifdir. Ehtiram yalan danışır. Nənə Zemfira deyir. Nəyi yalan danışır və niyə ehtiram yalan danışsın ki? O niyə desin Sarı, Sərdar, Şəhriyar, Əli? Niyə bunların adını çəksin ki? Ümumiyyətlə, ehtiram Rasimi görübmü? Rasim ora gedibmi? 11-in yarısında körpünün üstündə görünən Rasim
maşın mı vurub? Başına bir iş mi gəlib? Əli nəyi görübdü? Niyə Əli? Mən heç nəyi görmədim deyir. Onları qoyaq qırağa. Nənəni 4 saatdır veriliş boyu müşahidə edirəm. Mən bu qələtdəyim ki, çox şey bilir danışmır. Mən onu ilk veriliş başlayanda dedim. Çox şey bilir danışmır, səmimi deyil, qorxur. Heç nə bilmirəm. Mən bilsəm özüm təpəm. Gözlüyücü kimsə bəli desin. Yox. Nənə tam bildiklərini danışmır. Siz kömək edə bilərsiniz bunu açmaqla. Bilirəm, amma Allah haqqı bilmirəm, mən heç nə bilmirəm. Mən öz fikrimi deyirəm. Mən bilsəm elə özüm gəlmişəm də, məni məcbur kimsə gətirir. Mən çox istəyərdim ki, Rasimin anası bura gəlsin. Danışmaq istəyirdi sizlə. Bağlantı bağlı. Yox, Səbinə, gözlüyün. Nərmin xanımdan xəbər gözləsin Şahin. Dəhşətdir. Rasimlə bağlı xəbəri olanlardan xahiş edirəm. Susi ilə imişli, Rasimin doğulduğu kənddən məni izləyənlər, vicdanıma, şərəfimə söz verirəm ki, anonimlik qorunur. Ölsəm belə açıqlamayacam adınızı. Rasimin tapılması üçün sizdən kömək istəyirəm.